Ne qəşəng təşəkkürlərimi hazırlayıblar. Buna bak. Bu necə hazırlayırlar? Mən başım çıxmır. Buna bakın. Bunu nətər hazırlayıblar. Zelenski adətən bəzən belə şəkillərini hazırlayırlar. Bu nətəri hazırlayıblar. Ya, indi biraz güya məni yaraşıqlandırıblar burada. Qabil onsuz da yaraşıqlıdır. Qabil onsuz da yaraşıqlıdır. Bunu güya indi məni yaraşıqlandırıblar. Qabil onsuz da yaraşıqlıdır. Mən hələ yadıma gəlmir. Yazık Qabil, desin mən doğarkən ölmüşəm ay kişi mən. Mən nə qədər də şəkil düzəldim. Bunun hamısı pulla başa gəlir. Buna da nəyin forması bu? Neyse mən yazık. Doğarkən ölmüşəm. Vay vay bütün. Mən yazık. Doğarkən ölmüşəm. Mən inanın Allah'a ki, cəmi cümü özümə qulluq eləmişəm, bizi ev Almanya'da dişimi təmizlətdirmişəm. Özəl qulluq. Cama kimi dəlləyə, bərbərə get, oran kosmetika, buran kosmetika, nə bilim, İlham Əliyev var, İlham Əliyevə. O qoyulan maya, adicə sağlamlığına qoyulan maya var. Mində yox, 100 mində biri mənə qoysa bir faizi. 100 mində bir faizi. Yəni İlham Əliyev indiyə kimi sağlamlığına tutar ki, nə qədər pul xərclənsə onun 100 mində bir faizi mənə olunsaydı. İndi, alo.